aksaqqallığın, Məhəmməd Füzulinin aşiqanəliyi, aşiqanə müdrikliyi, İmadəddin Nəsiminin hürufili fəlsəfəsinin, kamil insan modelini və aşıq sənətini və muğam sənətini birləşdirən Azərbaycançılıq ideologiyası Türk sivilizasiyasının dayanan Azərbaycançılıq ideologiyasının dəstəkçisi olacaq. Biz heç bir halda Müsavat Partiyasının loqosunda əks olunan müsavatçılıq ideologiyasının kənarında Müsavat Partiyasının fəaliyyət göstərilməsini istəmirik. Biz Müsavat Partiyasının əks üzvü olsaq da hesab edirik ki, Müsavat Partiyası intellektual səviyyədə müzakirə eləmək, mübarizə aparmaq gücünə sahib olmalıdır. Çox təəssüflə qeyd edirəm ki, Müsavat Partiyası 100 illik tarixi keçmişindən, tarixi irsindən tamamilə uzaqlaşıb və özünün 1917-ci il inqilabının, Rusiya Bolşevik inqilabının 1991-ci il avqust hadisələrinin fonunda insanları o əhvalə, o sosial duruma sürükləmək istəyir və 1992-ci ildə Azərbaycan tərəfindən seçilmiş ilk prezidentimiz Əlfəz Elçibəy dönəmindəki insanların çörək növbəsinə, insanların aclığına, insanların mənəvi böhranına sürükləyən və dövlətlə vətəndaş arasında qarşıdurmaya gətirən ölkənin aparıcı silahlı qüvvələrinin batalyonlara, müxtəlif amonçu dəstələrə, siyasi partiyalara çevrilmiş dəstələrə bölünməsini istəyir. Müsavat Partiyası bugün Azərbaycanda hakimiyyətə gələ bilmədiklərinə görə, hakimiyyətə gələcək iradənin xalqla dəstək almadığına görə bu cür şüarlarla, bu cür mitinglərlə həyata keçirir. Bu faktiki olaraq Azərbaycanın mühafizə orqanları bugün ayıq və sayıq mədəni etik səviyyədə davranır və heç bir halda Azərbaycanın təhlükəsizliyi demokratiyadan üstün ola bilməz. Və Azərbaycan təhlükəsizliyini təmin edərək demokratiyanı qura bilər, demokratiyanı inkişaf etdirə bilər. Bu insanlar isə Azərbaycanda ümumiyyətlə dövlətçiliyin olmamasını, dövlətçiliyin bir şəxsdə, bir zadəcanın əlində olmasını istəyirlər. 1918-20-ci illərdə qurulan Azərbaycan Xalq Cümhuriyyətinin ən böyük qüsuru intellektual potensialını istifadə etməkdən daha çox iradənin, mənəviyyatın və Asif Atanın yaratmış olduğu mütləqə inan dünyaya baxış sisteminin, yəni Türk sürüyə dayanan qədim Türklərin yaratmış olduğu mədəniyyətin, qədim Türklərin yaratdığı dövlətçilik gənəlləklərindən istifadə edə bilməməsidir. Mustafa Kemal Atatürk'ün qurmuş olduğu Türkiyə Cumhuriyyəti bugün Şərq və Müsəlman aləmində böyük, super bir dövlət olmasının sırrları iradə üzərində qurulması və daha doğrusu bir komandan, bir lider keyfiyyətlə, liderlik xarakteri, xarizmasına malik Mustafa Kemal'ın birləşdirdiyi və Türklüyün məhv olması fonunda Cumhuriyyət modelinin tam sağlam və inzibati yolla deyil, iradə üzərində qurulan dövlət olmasıydı. Türkiyə Cumhuriyyəti faktiki olaraq nəinki Yunanlara qarşı, Fransızlara, İtalyanlara qarşı mübarizə aparır, İngilislərə qarşı da istiqlal mübarizə aparır. Mən sizə sual verirəm, Müsavat Partiyasının lideri olan Məhəmmədin Məsədi hansı yadəliyə qarşı qalib gələ bilib? İngilisə qalib gələ bilibmi? İngilis ordusu Bakı şəhərini, Bakı Central Kasbi diktaturası qurmuşdu. Faktiki olaraq Azərbaycan nefti Rusiya vasitəsilə deyil, Böyük Britaniya vasitəsilə Avropa ölkələrinə satılırdı. Biz bunu bəyən bilmirdikmi? Amma bizim tarix kitablarımızda yazılır ki, Azərbaycan nefti millileşmişdir. Bu tamamilə yalandır. Baxın Sovet filminə. İşarəni dənizdən gözləyin filminə baxın. Orada bizim Xəzər hərbi donanmasının komandanı Rusiyanın Peterburqda bitirmiş peşəkar hərbiçi Almaz Yıldırım'ın xatirələrini oxuyun. Almaz Yıldırım'ın Böyük Britaniyanın generalı ilə görüşünü, Parotsik ilə görüşünü izləyin. Doğrudan mı Azərbaycan Müsavat Partiyasının liderləri Azərbaycan xalqından çox şeylər gizlətməyiblərmi? Müsavat Partiyasının bugün Azərbaycanda
Milli iqtisadiyyatın qurulmasına iradə göstərən Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin siyasətinə tamamilə zidd fəaliyyətlə məşğul olurlar və tamamilə Azərbaycan xalqına xidmət eləmirlər. Bu insanların həqiqətən mitin keçirməyə, sərbəst özbaşınalıq azadlığına yol verə bilmərik. Təəssüflər olsun ki, bizi nədəsə suslayanlar, bizi yaltaqlıqda suslayanlar, bizi insanları təhqir eləməkdə suslayanlar birinci özlərindən çəkincən versinlər. Hansı şüarla, hansı siyasi mübarizədən danışılır ki, bugün Müsavat Partiyasında bir cədənə də olsun intellektual, yüksək bal yığmış, xaricə təhsil almış bir Azərbaycan xalqına xidmət edən Müsavat Partiyasının üzvü yoxdur. Amma baxın, görün, Yeni Azərbaycan Partiyasında nə qədər intellektual, nə qədər yüksək bal yığılmış tələbələr Yeni Azərbaycan Partiyasında təmsil olunurlar. Budur Azərbaycan, Azərbaycan siyasətinə gətirdikləri əxlaq nümunəsi. Yeni Azərbaycan Partiyasının lideri olmuş Heydər Əliyev yeganə siyasi tarixi şəxsiyyət idi ki, Azərbaycan tarixində Rusiyanın, Sovet Rusiyasının qılıncı qabağını kəsildiyi bir dönəmdə 20 yanvar hadisəsinə siyasi qiymət verdi. Xocalı hadisəsinə siyasi qiymət verdi. Azərbaycan işğal olunmuş ərazilərin qaytarılması uğrunda Horadiz əməliyyatı həyata keçirildi. Azərbaycan Respublikasının prezidenti olmuş, 2003-cü ildən prezidenti olmuş İlham Əliyevin dövründən etibarən Azərbaycanda silahlı qüvvələrin inkişaf etdirilməsi, hərbi paradın keçirilməsi və 2016-cı ildə aprel döyüşləri nəticəsi bir daha göstərdi ki, Azərbaycan prezidenti dəstəkləyən insanlar heç də yanılmayıblar. Təəssüflər olsun ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin Yeni Azərbaycan Partiyasında olmasının və bunu Komünist Partiyasının nomenklaturası adlandıranlar, yaxşısı olar Müsavat Partiyasının bugün demokratiya ilə bağlı hansı irəliləyiş, hansı yenilik gətirib ki, bizə Yeni Azərbaycan Partiyasının dəstəkləyən insana, Yeni Azərbaycan Partiyasına hörmət edən insanlara bu cür təhqiramiz ifadələr işlədirlər. Yeni Azərbaycan Partiyası hansı şəraitdə, hansı mühitdə yaranmışdır? Azərbaycanda bir dənə də olsun siyasi partiya yox idi ki, komünist dövründən yetişməyən adam olmasın. Hansı şəraitdə yarandı? Faktik olaraq Yeni Azərbaycan Partiyası yarandığına qədər Azərbaycanda ümumiyyətlə müsavatçılıq dəyərlərindən, müsavatçılıq ideologiyasından və bunu real praktikada tədbiq eləyənlərdən Azərbaycançılıq, yəni Əli Beysinzadə, Əhməd Bəyoğlu'nun yaratmış olduğu Azərbaycançılıq ideologiyasını məgər hansı siyasi partiya bunu həyata keçiribmi Yeni Azərbaycan Partiyasından buna təəssüflə qeyd edirəm ki, onu yalanlarla riyakarlıq göstərib Yeni Azərbaycan Partiyasına xəyanət edən insanlar bugün Müsavat Partiyasına, müasir Müsavat Partiyasının başqanı Hafiz Hacıyevin sədri olduğu partiya könüllü qoşulurlar. Bu özü bir xəyanətdir. Təəssüflər olsun ki, Yeni Azərbaycan Partiyasında komünist təfəkkürlü qüvvələr Yeni Azərbaycan Partiyasında sədirləri də var, amma təəssüflər olsun ki, o insanlar zehniyyətini, təfəkkürünü Azərbaycan xalqının birlikdə vəhdət halına gətirə bilmirlər. Və Yeni Azərbaycan Partiyası nə qədər ki, Azərbaycan gəncləri var, nə qədər ki, Azərbaycan gəncləri fəallıq göstərir Yeni Azərbaycan Partiyasında, o qədər Yeni Azərbaycan Partiyası güclü və iradəli bir siyasi partiya olacaq. O ki, qaldı Yeni Azərbaycan Partiyasının keçən canlı yayında dediyim kimi müsavat ideyalarına, yəni dövlətçilik ideyalarına, Azərbaycançılıq ideologiyasına xidmət eləməsindən bunun zaten Yeni Azərbaycan Partiyasının ideologu, lideri olmuş Heydər Əliyevin siyasi yaradıcılığını, siyasi tarixini araşdırmaq gərəkir, siyasi araşdırmalar gərəkir. Təəssüflər olsun ki, bugün Məhəmməd Əmin Rəsulzadədən, Heydər Əliyevdən, İlham Əliyevdən Əbülfəz Elçi bəy ilə bağlı fikirləri biz fanatikcəsinə təriflərlə, təhqirlərlə üz-üzə qalırıq. Hələ ki, Azərbaycan heç bir siyasi partiyası tam tərəfsiz şəkildə siyasi liderlərə münasibət göstərə bilmirlər. Hər biri öz dünya görüşünə görə onun ya sadəcə olaraq hansısa ölkəyə xidmət eləməkdə, hansısa bir coğrafiyada yetişdiyini, hansı coğrafiyada olduğunu nəzərən qiymət verirlər. Mən isə hesab edirəm ki, bəşəri dəyərlərlə siyasi mədəniyyət qurmaq olar. Bugün bəşəri dəyərlər deyil, bəşəriləşən dəyərlər önəmli prioritet məsələdir. Bəli, 20-ci əsrin 60-cı illərində Azərbaycanda
yeganə peşəkar filosof olan Əfəndiyevin yaratmış olduğu mütləqə inam dünyaya baxış sistemi yaratmış olduğu Türk sivilizasiyasını birləşdirən və dünyanı bu kommunist liberallarla etatistlərin yaratmış olduğu uçurumdan xilas eləmək üçün iradə qoyur ortaya. Bugün türklər, dünya türkləri artıq öz milli əlifbasına keçməyə can atırlar və Azərbaycanda artıq yavaş-yavaş universitetlər də bu məsələnin ciddiliyini anlayırlar. Azərbaycan, Türkiyə bugün regionda həm enerji sektorunda, həm mədəniyyət sektorunda sürətlə inkişaf edən, sürətlə irəliyən bir ölkəyə çevrilir. Bunu niyə Müsavat Partiyası özünün öndərləri qurmuş olduğu Məhəmməd Əmin Rəsədənin ideallarını, əsərlərini təbliğ eləmək, onu yaymaq, dünyaya yaymaq və nümunə göstərmək və bütün dünyada nümunəvi bir partiyaya çevirmək əvəzinə Müsavat Partiyası bugün aşağılayıcı, əxlaqsız, mənəviyyatsız hərəkətləri ilə cəmiyyətə nəyi sübut eləmək istəyirlər? Nəyi sübut eləmək istəyirlər?